Akşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları, xoş gördük hər birinizi, mənim əzizlərim, yenə çıxış yolunda sizinlə bərabərik, ziyalı qonaqlarımızla birgə sizin evlərinizə qonaq gəlmişik. Mən ilk olaraq bizim çox hörmətli professorumuz, əsr ziyalımız Əbülfət müəllimi salamlamaq istəyirəm. Akşamınız xeyir olsun professor, xoş gəlmişsiniz proqramımıza. Hər vaxtınız xeyir olsun Nuranə xanım. Mən son vaxtlar biraz işlərim çoxdur deyə televiziya verilişlərinə gəlmirəm. Ancaq vaxt sizin dəvətiniz olan kimi başqa bir çox hörmət elədiyim bir xanım var aparıcı. Onun dəvəti olan kimi sevinə-sevinə gəlirəm. Çünki sizin şəxsiyyətinizlə, dilinizlə ürəyiniz birdir. Mən bilirəm ki, siz Azərbaycan uğrunda, Azərbaycan şəhid ailələrinə kömək, qazi ailələrinə kömək, qazilərə kömək. Onda vətənpərvər bir xanımsınız. Həm gözəl televiziya aparıcısı, həm də vətənpərvər. Ona görə biz borcumuzdur sizin həmişə dəvətinizi qəbul edək. Təşəkkür professor, sizin dilinizdən bunları eşitmək doğrudan da çox xoş oldu mənim üçün, minnətdarlığımı bildirirəm. Bizim çox hörmətli vətənpərvər şeirləri ilə həmişə seçilən şairəmiz Nəsibə xanım bugün qonağımızdır. Nəsibə xanım, xoş gəlmişsiniz. Bilirəm ki, sözlərinizlə gəlmişsiniz, şeirlərinizlə gəlmişsiniz. Axşamınız xeyir olsun Nuranə xanım. Bütün tamaşaçılarımızı salamlayıram, hər kəsə can sağlığı arzulayıram. Bilmirəm, nə deyim, professor deməli, siz bizi dəvət eləyə kimi uça-uça, qaça-qaça gəlirik. Bilirik ki, könül xoşluğu var burada, səmimiyyət var, vətənpərvərlik var, bizim də borcumuzdur. Təşəkkürümü bildirəm, minnətdarım. Vətənpərvərlikdən danışırıqsa, Yeganə xanımın da mütləq adını çəkməliyik. Sosial şəbəkələrdən yəqin ki, çoxlarınız Yeganə Telman qızı bugün hansı qazinin evində oldu, bugün hansı şəhid ailəsinin, şəhid anasının yanında oldu, bütün bunlardan xəbərdarsınız. Mən də sevinirəm sizin bütün bu işlərinizi görəndə, hörmətli jurnalist xanımımız, xoş gəlmişsiniz, axşamınız xeyir olsun. Felişimiz boyunca uzun-uzu bunlar haqqında danışacaq. Axşamınız xeyir. Hər vaxtınız xeyir olsun. Çox sağ olun, Nuranə xanım. Bəyək professor və bizim hörmətli şairəmiz qeyd etdi. Doğrudan da siz bizi dəvət edəndə biz sevə-sevə gəlirik. Çünki bu ailə, çıxış yolu ailəsi mənim öz ailəmdir bugünkü gündə. Mən belə fikirləşirəm. Çox sağ olun dəvət üçün, çox sağ olun sizin kimi xanımlar var ki, siz də hər zaman qazi, şəhid ailələrinin yanındasınız. Çox sağ olun buna görə. Minnətdarlığımı bildirirəm və əziz tamaşaçılarımız, diqqətinizə çatdırım ki, proqramımızı hər dəfəsini izləyən tamaşaçılar, yəqin ki, keçən çərşənbə günü yadınızdadırsa, biz bir qazimizin fotolarını burada təqdim etdik, Əbülfət Qurbanov. Əbülfət haqqında danışdıq, qazimiz ağır yaralıdır, sizin də adaşınızdır, ağır yaralanıb və igidliklə döyüşən oğullarımızdandır və ona söz verdik ki, gələn çərşənbəni mütləq şəkildə sənin yanında keçirəcəyik. Söz verdik, əziz tamaşaçılarımız, bilirsiniz ki, çıxış yolu ailəsi nəyə söz verdisə, mütləq şəkildə onu yerinə yetirir. Və sözümüzə də əməl etdik, sözümüzün üstündə dayandıq Nəsibə xanımla bərabər və bizim elə çıxış yolu ailəsinin o yaxın dostlarından olan İntiqam, Hacı İntiqamla bərabər birgə yollandıq bizim qazimizin hüzuruna, qazimizin çərşənbəsini təbrik etməyə. Dünən biz o bayram gününü, çərşənbə gününü məhz elə Əbülfət oğlumuzun, igid əskərimizin yanında keçirmişik. Sujetimizi birlikdə izləyək, əziz tamaşaçılarımız. Yadımızdadırsa, ötən çərşənbə günü biz proqramımızda bizim igid bir oğlumuz, qazimiz, vətən müharibəsində iştirak etmiş qəhrəman bir balamıza, Əbülfət Qurbanova efir vasitəsilə söz verdik ki, gələn çərşənbəni Əbülfət sənin yanında, səninlə bərabər keçirəcəyik. Sözümüzə də əməl etdik, bugün biz əmin o igid qazimizin evindəyik. Hacı
Hacı İntiqama təşəkkürümüzü bildiririk. Bugün bura gəlişimiz də elə Hacı İntiqam vəsilə olub. Təşəkkür edirik bir aqsaqqal olaraq sizə ki, hər zaman şəhid ailələrimizin yanındasınız, hər zaman qazi oğullarımızın yanındasınız. Bayramı da görürsünüz ki, Hacı yenə qazilərlə bərabər keçirir. Allah sənə şəfa versin. Allah dövlət başçımızı canını sağalısın ki, sizi qayğımıza qalır. Sizi malıca əlittirir. O günlər olsun ki, səhər salamat durursan ayağa, dövlət biz sənin üçün toy əlisin. Ata-anın iştirak əlisin. Evladların olsun. Oğlum torpağından ötəri hələ qazı da olar, şehit də olar. Çünki torpaqdan Adəm dünyaya gəlibdir torpaqdan. Gör nə qədər torpaq almışsınız. O torpaqdan gör nə qədər Adəm gələr dünyaya. Əgər 2800 neçə nəfər şəhidimiz olubsa, bir neçə nəfər qazımız olubsa, gör nə qədər torpaq azad eləmişsiniz. O torpaqlarda nə qədər sizin kimi gələcəkdə igid oğullar dünyaya gelecek. Yalnız güzel yurdum, dumanlar başımda, dastana döndüm, dastana. Gazilerin hesabına, şehitlerin hesabına biz Azerbaycan torpağını süz, azad edilmişiz. Sağ olun, Allah sana şafa versin. Yakin ki verecek Allah Teala edallıklıdır, zalim değil. Ancak siz esirler boyu yattaşlarda kalacaksınız. 1500 yıl bundan qabaq İmam Hüseyin olub başını kesiblər din yolunda. Siz ancaq bütün kitablarda, tarixlerde kalacaksınız ki, vətən yolunda torpaqları azad edirsiniz. Oğlum, əzizim, iki gözüm, canım ciyərim, Allah sənə şəfa versin, dualarımı səninlədir. Allah Teala ədalıqdır mı? Nəsibə xan burada sənin üçün şeir yazıb, təzə şeir özdür. Siz şəhidlərimizi, qazilərimizi hər zaman yad eləyirsiniz, ziyarətlər eləyirsiniz. Bu çox təqdirə layiq bir işdir. Bugün təpədən dırnağa vətəndən yoğrulmuşuq, torpaqdan yoğrulmuşuq. Mən Əbülfət balamıza nə deyə bilərdim, bizim qeyrətli oğlumuz. Hər şey qabaqdadır, həyat gözəldir, hələ cavansan, hələ gəncsən. İnşallah sizlər deyən kimi toyuya yığışacaq. Və bütün şəhid analarımıza səbir diləyirəm, qazilərimizə can sağlığı arzuluyuram. Vətən sevgisi ilə nəfəs alıbsan, hər qarış torpağı Kəbə sanıbsan, zəfər üçün alışıbsan. Qazi qardaş, hüzuruna gəlmişəm, anam Azərbaycan yaşasın deyəm, üç rəngli bayrağı ucaqdın göyə, vətənə can qurban, can qurban deyə. Qazi qardaş, hüzuruna gəlmişəm. Vedinin ey məğrul, qartal balası, ey namus qalası, qeyrət qalası, adın tarixlərdə bil daşlaşası. Qazi qardaş, hüzuruna gəlmişəm. Torpaq ana, vətən ana, can qurban Azərbaycana, nəsibə söyləyər sənə, qazi qardaş, hüzuruna gəlmişəm, qazi balam, hüzuruna gəlmişəm. Mənim elədiyim əməllərdir, sənin elədiyin əməl tarixi bir əməldir. Şimdi sizin haqqınızda gör, nə qədər kitablar yazılacaq, nə qədər şehirlər yazılacaq. Qazimiz də qəhrəmandır. O fəxr eləsin valideyni, dövlət fəxr eləsin ki, bunların sayəsində, şəhidlərin sayəsində bu qələbə əldə olundu. Valideynlərinə səbr arzu edirəm. Allah təala sənə şəfa versin mənim qardaşım. Siz bizim başımızın tacısınız. Könüllərdə mən çox yoxam. Mən çox köməkliyinin oldu. Yusif Atmay uşaq köməkdədir. Yaralananda? Hə, Musaddır. Musad uşaq idi, Yusif Atmay uşaq idi, Emil Atmay uşaq idi. Sonra Elqa idi. Postvar çox uşaqlar, hətta qadından çıxıb. Mən posta durmuşdum, günorta vaxtı idi. Saat arası 12 bir arası olardı. Dedilər ki, ermənilər atılar biz tərəfə, diqqətli o atarlar, sən səs gəncim özü yıxıya. 60-lı minamətin atılar düz gəli düşdü bölümə, məhəri qaldırdı, çıxdı yerə. Uzandım, üstümə qara tuşuza, dedilər, Musaddım, sonra atdı uşaq deyirdim. O çəkdi, məni çıxartdı, şey, öz tərəfini çəkdi, mən mağaralı olan bir yerə saldı, məni çıxartdı və orada ayağımı bağladılar. Mənə qoymadılar ayağımı baxmaq, çünki qanım çox gedirdi. Allah mən çiğnən apandı, erməni oradan səndəmə görülmüş. Bizə minamətdən vurdular, biz elə qırıq-qırıq düşdü, elə yerə yıxıldı. Təzə mən Suriyasıra mağara saldılar ki,
Gör, yəni mən ermənilər qoymurlar məni çıxartmağa. Görürlər ki, yaralıcı edirlər. Sallar mənimlə, belə daşıda birdən yerdir. Al, dedi ki, qalxdım dedim ki, mənə səs göndərmiş. Dedi ki, yəni Allah akbar edir, yəni götürdüm, bir də qaçdım, bir apardım. Çatdırdılar mənə orada, bizim Gəncədən tip heyətimiz var idi. Onlar səni götürdülər? Onlar mənə götürdü, Santarqaya tələsir sürə-sürə, Santarqana vururlar. Santarqa vurub şüşəsə sındırdılar, azdı. Tələsiyyələ mənə sallana-sallana aparıb çatdırdılar, lap arxada Füzuliyə. Əgər bir-birinizi orada siz ölümdən qurtarmışsınızsa, bir-birinizin qanına əliniz batıb, bir-birinizin yarasını bağlamışsınızsa, bir-birinizi o odun alovun içərisindən çıxartmışsınızsa, siz nə bilim, ana bir, ata bir qardaşdan da irəli oldunuz. Siz artıq qan qardaşı oldunuz. Qazi anası olaraq mən fəxr edirəm oğlumla ki, oğlum necə deyimi, torpaqlar uğrunda vuruşub, döyüşüb. Qubadlı uğrunda, birinci Füzuli uğrunda, Qubadlı uğrunda, Cəbrayıl uğrunda, sonra Laçın uğrunda döyüşlərdə iştirak eləyib. Laçının Güləbirt kəndində yaralanıb. Prezidentimizə təşəkkür eləyirəm çox. Prezidentimiz mənim övladımı 4 medalla təltif eləyib. Çox sevinirəm ki, bugün qazimiz yanımızdadır, salamatdır, anasının, atasının yanındadır. İnşallah, inşallah həkimlərimizin sayəsində tezliklə sağalıb ayağa qalxacaq. Hələ bu evə Əbülfətin toyuna da gələcək. İnşallah, inşallah. Çərşənbə mübarək olsun. Bax, bu şəkilin üstündə olan tortun şirinliyi qədər indən sonraki həyatın şip şirin olsun. Tort kimi, bal kimi şirin olsun. Amma istəyirik ki, sən özün, bax, bu tortu kəsəsən, mən sənə kömək eləyim. Hə, kəs görək. Bayramın mübarək olsun, Əbülfət. Çərşənbən mübarək olsun, Novruzun mübarək olsun. Allah sənə tezliklə şəfa versin, inşallah. Sənin timsalında bizi hal-hazırda izləyən Hacı bütün qazilərimizə deyirik ki, bayramınız mübarək. Hərbi xidmətdə olan bütün əskərlərimizin bayramını təbrik edirik. İnşallah analarının, atalarının, yaxınlarının, doğmalarının yanına sağ-salamat gəlsinlər. Qarabağ! Bilirəm, hər biriniz təsirləndiniz. Amma mən sizə bir şey deyim ki, Əbülfət müəllim, elə sizin də adaşınızdır. Bir belə qazilərin içərisində, hələ mən belə yaraşıqlısını görməmişdim. Çox yaraşıqlıdır, maşallah olsun. Və biz Əbülfətin həkimi ilə danışdıq, əziz tamaşaçılarımız. City Hospitalın bir məşhur travmatoloqu var, Bayram Qorçiyev. Onun adını çıxış yolunun tamaşaçıları yaxşı tanıyırlar. Çünki bir iki il öncə çıxış yoluna 7 yaşlı bir az təminatlı ailənin övladını gətirmişdilər və müraciət etmişdilər, uşağın ayaqlarında əyrilik vardı və ailənin maddi durumu yəni yol vermirdi ki, onu əməliyyat etsinlər. Bayram Qorçiyev həmən o uşağın əməliyyatını təmənnasız olaraq öz üzərinə götürdü və biz o klinikada da çəkilişlərdə olmuşduq və bir neçə aydan sonra, əməliyyatdan sonra o uşaq bax bu studiyada yeriyə-yeriyə qaça-qaça mənim üstümə gəldi. Dünən o həkimin adını eşidən kimi həmən oradan zəng etdim Bayram doktora və özü mənə söylədi ki, professor, mən dedi onu artıq ayağa qaldırmışam, qazimizi ayağa qaldırmışam, 2-3 addımda yeriyib, atıb reabilitasiya müalicəsi hal-hazırda gedir. Əgər lazım olsa növbəti dəfədə əməliyyat olunacaq. Ən əsası odur ki, həkim dedi ki, Əbülfət tezliklə ayağa qalxacaq və yeriyəcək. Buna çox sevinirəm, doktor. Təşəkkürümü bildirirəm sizə, Bayram doktor. Göydə Allah, yerdə siz, Əbülfəti sizə tapşırırıq. İnşallah Əbülfət yeriyəcək, ayağa qalxacaq. Çox sağ olun, Nurana xanım. Dəstək olduğunuza görə çox sağ olun. Artıq bu çıxış yolu verilişi neçə illərdir biz izləyirik bunu, iştirakçı yox, bu ailənin üzvü yox.
hələ inteqrasiya olub, Abşeron deməli icra hakimiyyətinin ictimai şuranın sədri mənim bəlkə təvazökarlıq edirsiniz, demirsiniz bunu tamaşaçılara. Yəni siz bu qədər gərgin işin içərisində vaxt tapırsınız, qazilərlə şəxsən özünüz görüşürsünüz, onlara dəstək olursunuz, yardım göstərirsiniz. Bəli, bu çox yaxşıdır, mən çox sevindim. Həm təsadüfən də bəlkə təsadüfdür, bəlkə zərrət var mənim adaşım olmağı, həm də baxın mənim o gəncliyimi oxşayır, onun qaşları mənim öz oğlanlarıma oxşayır, bəlkə də haradasa bir qan qohumumuz var. Və ancaq birinci dəfə onu eşidirdim burada. Sizə çox təşəkkür edirəm xalqımız adından. Bax, xalqımız necə əvvəldən dəstək olub bu qazilərə, şəhid ailələrinə. Mən istəyirəm ki, axıra qədər bu templə biz gedək. Hələ biraz da diqqətimizi artıraq. İnşallah Allah qoysa onun toyunda mütləq mən iştirak edəcəm, sizin yanınızda olacaq. Qoy Allah ona şəfa versin, böyüsün, onun toyunu eləyək inşallah. O yetişsin, formalaşsın. Azərbaycanın ən gözəl vətəndaşlarının, ən layiqli, ən başda əyləşən valideyndən, vətəndaşlarından olacaq inşallah. İnşallah, inşallah. Hacı İntiqama da buradan təşəkkürümü bildirirəm. Hacı bir xeyriyyəçi olaraq Şüvalan torpağının aqsaqqallarından, çox hörmətli insanlarından biridir. Abşeron aqsaqqalları içərisində ayrıca özünə məxsus bir yeri var. Və nə gözəl ki, Hacı İntiqam bu əməlləri ilə şəhid ailələrinin, qazi qardaşlarımızın yanında olmağı ilə digər insanlara, xüsusi olaraq gənclərə bir aqsaqqal olaraq örnək göstərir bugün. Hacı, təşəkkür edirəm. O ürəyinə görə təşəkkür edirəm sənə və elə növbəti çərşənbəmizi də Hacı deyəsən qeyd edib ki, digər bir qazimizin yanında keçirəcək. İnşallah, Hacı, nə vaxt desən, hansı qazinin desən, səninlə bərabər qapısını döyməyə hazırıq. Buyurun. Nurani xanım, bir şey qeyd edirəmək istəyirəm. Mən sizin verilişlərinizdə qonaq oluram. Gətirmişəm bu verilişə, tamaşaçılarımız görsünlər. Bu, Abbasqulu bəy Şadlinski haqqında tarixi mənzum romandır. Niyə mən bu kitabı gətirdim? Çünki hər kəs bilir ki, Abbasqulu bəy Şadlinski xalq qəhrəmanıdır. O yeganə qəhrəmandır ki, 5 dəfə Vedibasar mahalına hücum olubdur və onun 5-də də qızı gəlinin namusunu, ismətini qoruyub, torpaqlarımızı geri alıb, sonra qız gəlini bir dəvə eşiyə yığıblar. Bunu deməyimin səbəbi nədir? Səbəbi odur ki, bizim Əbülfət balamız Vedibasar mahalının övladıdır. Mənim el oğlumdur. Qazilərimizin hamısına can sağlığı arzulayıram. Allah şəhidlərimizi rəhmət eləsin, şəhid analarımıza can sağlığı versin. Amma Əbülfət balamızın vəziyyəti doğrudan da ağırdır. Çünki o neçə aylardır, ancaq arxası qatda yatır. Heç sağa-sola belə çönə bilmir. Həkimlər icazə vermirlər, çünki bu formada da o qalmalıdır, müəyyən onun sümüklərində bitişmə getməlidir. Bəli, onu Türkiyədə göndərmək istədilər, amma həkimləri məsləhət bilmədi ki, hələ tezdir. Amma inşallah söz veriblər ki, yaxşı olacaq, ayağa qalxacaq. Mən buradan ona demək istəyirəm ki, əziz balamız, darıxma, pis günün ömrü az olur, biz sənlə fəxr eləyirik, çünki sən vətən uğrunda, torpaq uğrunda qan tökmüsən, sən bizim Vedibasarımızın ər kişilərin davamçısısan. Bugün bu verilişə bütün bizim mahalımız baxır, bütün biz Xalisa kəndindənik, kəndimiz baxır. Çünki kəndimizin Allah rəhmət eləsin, bir milli qəhrəmanı var, Mirəl Əkbər, Allah onu qəni-qəni rəhmət eləsin. O, birinci Qarabağ döyüşündə olubdur. Bu da bizim kənddən ən ağır yaralımızdır. Mənim əmim oğlanları da döyüşüblər, ayağını itirən var. İndi şükür Allah, onlar hamısı ayaq üstədilər, amma əminəm ki, bu balamız da ayaq üstə duracaqdır. Və mən demək istəyirəm ki, elimiz, obamız, kəndimiz birdir. Bizlər də birləşib, olmuşuq sirdar. O yerlər, o yurtlar ocaqdır, pirdir. Mən də o kənddənəm, o kənddən qardaş. Göynəyir burnumun ucu o kənd üçün, o çöl üçün, çəmən üçün, bərək üçün, bənd üçün. Neynirəm, yağbalım? Ölməm o kənd üçün. Mən də o kənddənəm, o kənddən qardaş. İnşallah orada gedəcək, darıxmayın. İnşallah. Harada bir ürək xallanmış görsən, həsrəti, gülüzü allanmış görsən, kədəri gözündən sallanmış görsən, yaxınlaş, söylə ki, gəl quraq bardaş. Mən də o kənddənəm, sən də qardaş. Mən də o kənddənəm, Əbülfət qardaş. Can. Gözünün yaşına qurban.
Kövrəlməyin, Əbülfəsq oğluma buradan yenə salamlarımı göndərirəm. Mənim balam möhkəm ol. İnşallah həkimin dediyi kimi, bizim hörmətli həkimimiz Bayram doktorun dediyi kimi tezliklə ayağa qalxacaqsan. İnşallah bu studiyaya yeriyə-yeriyə gələcəksən. Reklamlara ayrılaq. İnşallah, inşallah.